Mənim əlimdə Narınç xanımın öz beyninin məhsulu olan bildim. Kartlar var. Biz danışmışdıq ki, birinci gün püşklə, çünki bu kartı istəyən valideynlər çoxdur evlatlar üçün, püşklə bir uşaq seçək adı və onu o uşağa hədiyə edək. Bugün isə bu kart onun olmalıdır. Bəli, mən istəyirəm Elnar, Elnarımı öpürəm buradan. Allah bütün balalarımızı xoşbəxt etsin, xoşbəxt ailə içində olsun. Anasıyla biraz sakitləşsin o anasının qucağında. Biz Elnarın bu kartlarla tanışlığından danışaq. Sonra Narınç xanım bunu Yusifə hədiyə etsin. Qəribə bir sükut var. Mən... Ağlan oynayanda televizor unudub və buna yaşayacaqlar. Və də ağlanda artıracaqlar 100 dərəcədən. Və də çox istəyəcəklər ki, o səs 40-dan 1050 dənə olsun. Və də dillərini dillərə eləyə biləcəklər o şey. Çünki uşaqlar ən çox dərs sevmir deyə bu dərs səbəblər var. Çünki bu da kolaydır. Bu kartları çox öyrəşəcəklər və anaya deyəcək, analara deyəcəklər ki, nə ola bir dənə də bundan al, bir dənə də yanıçıqın varsa al. Uşaqların aktörünü alsalar çox səbəblər və də deyəcək ki, amma nə gözəl aldın, haldan aldın, bir dənə də 340-dan daha fazla. Elə uşaqlar var idi ki, anasını incidir və əslində bunu alanda incitməzsə bəlkə. Mən bunu elədim, çox kolay idi. Ona görə uşaqlarla da kolay qələ bilər. Çünki mənə kolay qədə bilincəm. Ay, ay, dilə bax. Mən düşünürəm ki, düzdür, sizin reklama ehtiyacınız yoxdur, amma bir gün PR menedjer axtarsanız evdədir. İnanın, mən o kartdan çıxdım, dedim, balam, nə təəssüratın var, paylaşıq inan. Sonra baxıb, özü danışıb, halal olsun. Öpürəm səni buradan, Elnar. Məsudumu da, səni də. Bəli, bu kartları... Bəhtə, qozun da mövsümüdür, yeni qozun. Elnarla bunu hazırlamışdım əslində. Sonra fikirləşdim ki, niyə də olmasın, bütün balalar üçün istifadə eləyək. Qədər nitq inkişafına dəstək proqramıdır bu. Etap-etap. Birinci səslər. Neçə kart var burada? 340 kart var. 680 şəkildən ibarətdir. Ta uşağın 0-cı yaşından ta yuxarı 6-7 yaşına qədər inkişafına. Məsələn, burada funksiyaların öyrənir. Məsələn, bananı necə yiyirlər, soyaraq yiyirlər və ya şamı necə söndürürlər. Arxasında cavabı üfürərək. Bu şəkildə suallar var. Hətta məsələn, pijamanı nə vaxt giyinirik, zaman məkan vurğuluyur, bəli, əllərimiz kirlənən, hərəkət kartları var. Sonra burada bəzi tapışıqlar var, uşaqlar onları etməsi lazımdır və səslərin çıxartmalıdır. Bu uşaqların başını qatması üçün də çox yaxşıdır. Bəli, özləri də eləyə bilirlər. Yəni, bunlar satışda var, yoxsa? Bəli, bəli, satışda var, Libratda da var, kitab mağaza şəbəkələrində, Narınç mərkəzlərində. Gətəndə zihni inkişaf etdirəcək. Balam evdə darıxmaz. Tam onun 5 yaşında nitq inkişaf dönəmidir. Hədiyə edək mi Narınç xalası? Bəli, düşünürəm, onun üçün ən gözəl hədiyə olar. Sən bir gözdə biz hədiyələrimizi verək. Sonra sən... Bax! Gör, sənə nə qəşəm maraqlı oyuncaq var. Bax, bu kimdir? Bunları eləyərsəm, mən gəlib səndən soruşacaq. Yusif, kimdir bu? Gülməyini bu. Kimdir o? Qızdır. Bax, bu kimdir? Dostundur, sənsən. Bunu özün. Ay Allah, görürsün. Körpə ki, körpə. Bu odur, mənəm deyir. Dostundur deyir, deyir, yox, mənəm. Onda səni verdim sənə. Bunların hamısını sənə versin, Lalə xala. Narınç xalası veririk. Veririk. Narınç xala sənə hədiyə edir bütün bunları. Apararsan evə, yaxşı, ucara apararsan. Qoyun, bura gedəndə verəcəm. Yaxşı, bunlar artıq səninkidir. Narınç xalım, çox təşəkkür edirəm. Sağ olun, oğlum. Nə gözəl də vəsul oldum. Birinci gün yenə də istəyən valideynlər üçün bir dənə də hədiyə gətirərəm. Olsun, kimsə istəsə zəng etsin. İlk zəng edənə verəcəyik. Və...